Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Baxaq görək bugünə hansı vacib tibb xəbərlərimiz var. Beləliklə, dünyada və ölkəmizdə baş verən əsas səhiyyə xəbərlərini izləməyə hazır olun. Sizi bilmirəm, şəxsən mən neçə gündür bu qurtların əlindən eyvanda rahat əyləşə bilmirəm. Və düşünürəm ki, bir çoxlarımız bu problemi yaşayırıq və paytaxt sakinləri artıq etiraz edir. Baxaq görək, icra hakimiyyəti bu qurtlarla əlaqədar nə eləmək istəyir və nəyə görə ölkəmizdə, paytaxtımızda bu cür həşərat bumu yaşanır? Bakının bir çox məhəlləsini qurt basıb. Sakinlərin sözlərinə görə qurtlar hətta evlərin içərisinə də daxil olub. Yavaş-yavaş başladı. Ağacın ucundan yeyə-yeyə gəldi. Ağacı tam yeyib qurtardı. İndi də bizi yeməyə keçib. Qala bilmirik, ətimiz ürpəşir. Paltar asırıq, götürəndə üstü bütün qurd olur. Nə qədər çırpsaq da düşmür. Hara zəng vururuq, deyirlər ki, bizlik deyil deyə Yasamal sakini şikayətçi narazılığını mətbuata bildirib. Məsələ ilə bağlı Bakı Şəhər İcra Hakimiyyəti yaşıllaşdırma təsərrüfatı birliyindən bildirilib ki, ağaclar üçün ziyanlı olan Amerika kəpənəyi ilə mübarizə tədbirləri həyata keçirilir. Yasamal rayonunun İsmail Talıblı küçəsinə də əməkdaşlar cəlb olunub, problemin aradan qaldırılması istiqamətində işlər görülür. Ağciyər xərçəngi əleyhinə olan peyvəndin sınaqları artıq başladı. Bilirsiniz ki, ilk könüllü şəxsə vurulmuşdu bu peyvənd, kifayət qədər də uğurlu olduğu haqqında məlumatları sizə vermişdi. Hazırda isə çoxsaylı könüllülər axtarılır ki, bu peyvənd müxtəlif 7 ölkədə sınansın. Nəticədə ümid edirəm ki, həqiqətən də ağciyər xərçəngi əleyhinə peyvənd təsdiqlənəcək və bununla da xərçəngin ən azından bu növündən canımız qurtaracaq. Ağciyər xərçənginə qarşı RNT peyvəndi sınaqlarına başlanılıb. İngiltərə sakini olan 67 yaşlı Yanuş Raç ağciyər xərçəngi müalicəsində bu terapiyanı sınayan ilk xəstə olub. Peyvənd xəstənin immunitet sistemində olan xərçəng hüceyrələrini məhv edir və xəstəliyə qarşı müqavimət gücünü artırır. Bu peyvənd ribonukleyin turşu molekullarını insan hüceyrələrinə transfer edən yeni bir vaksin növüdür. Dərmanın klinik sınaqlarına başlanılıb və xəstələr üçün təhlükəsizliyi yoxlanılır. Düşündüm ki, mənim bu tədqiqatda iştirakim gələcəkdə digər insanlara kömək edəcək və nəticədə terapiyanın daha əlçatan olmasına səbəb olacaq deyə Yanuş Raç bildirib. Ümumilikdə tədqiqata 130 könüllünün cəlb edilməsi planlaşdırılır və müşahidələr 7 ölkədə 30-dan çox araşdırma mərkəzi tərəfindən aparılacaq. Başındakı bu şişlə kifayət qədər məşhurlaşan pasientin nəhayət ki, əməliyyatı icra olundu. Öz fərqli görünüşünə kifayət qədər maraq cəlb eləməyi bacaran bloger əlbəttə utana bilərdi, gizlədə bilərdi, başındakı bu mövcud olan şişdən kompleks yaşaya bilərdi. Amma o demək olar ki, dünyada əksəriyyətinin tanıdığı və şən zarafatları ilə, məhz başındakı şişlə bağlı şən zarafatları ilə hamı tərəfindən sevildi. İndi isə əməliyyat olunub. Baxaq görək əməliyyatın nəticələri necə olub və bu cür şişin yaranmasının səbəbi əməliyyatdan sonra üzə çıxıb, baxaq görək nədir. Başındakı böyük ölçülü şişlə məşhurlaşan pasiyent xəstəliyi ilə fenomenə çevrilib. 15 ildir ki, başında günü-gündən böyüməyə başlayan şişin ağrılarına tab gətirə bilmədiyi üçün həkimlərin də məsləhəti ilə əməliyyat olunub. Amerika Birləşmiş Ştatları sakini Davidin başındakı çıxıntının səbəbi də elə cərrahi müdaxilədən sonra aşkar edilib. Səbəbin baş nahiyəsinə girmiş metal parçası olduğu müəyyən edilib. Həkim xəstənin başındakı şişin metalın əmələ gətirdiyi iltihab səbəbi ilə yarandığını deyib. Bəs başda yaranan şişlər əməliyyatla kəsilə bilərmi? Sualı Baku City Hospitalın uzman ümumi cərrahı Dr. Xəyal Aslanov cavablayır. Başda olan xalq arasında jirovik deyirlər. Bunlar yağ kistasıdır, sebasiya kist deyirik. Yəni kistanın içərisi yağla dolu olur. Bunlar ölçüsü dəyişir, böyük və ya kiçik də ola bilər. Lipomalar isə daha çox dəri altında, ətraf bölgədə, gövdə bölgəsində yerləşir. Bunlarda əməliyyat doğrudur, icra edilə bilər, amma ölçü önəmlidir və xəstəyə şikayət verməməsi, verib verməməsi önəmlidir. Əgər bir şikayət verilsə, götürülməlidir və ya zaman içərisində bunlar böyüyürsə, enfekt olursa, o zaman da götürülməlidir. Şiş dediyimiz, yəni lipomadır. Lipomalar dəri altı yağ toxumasının xoşxasıdır.
fasiləli törəmələridir. Bunlar da əgər çox kiçik ölçüdə isə takib edilə bilər. Zaman içərisində əgər böyüyürsə çıxarmaq lazımdır. Ətrafdan keçən hər hansı bir siniri sıxışdırırsa, ağrı verirsə, narahatçılıq versə çıxarmaq, götürmək lazımdır. Ümumi cərrah həmçinin bu kimi hallar baş verdiyi zaman həkim müayinəsindən keçməyi məsləhət görüb. Vegetarian xanımlar, əvvəla təbrik edirəm. Bugün Vegetarianlar günüdür. Nəyə görə xanımlarda aksent elədim? Səbəb bundadır ki, sən demə, hamilə xanımlar, vegetarian hamilə xanımlar zəhərlənmə riskinə 5 dəfə daha artıq tutulurlar. Alimlər bunu necə hesab ediblər, bunu necə araşdırıb tapıblar, tədqiqatın detalları ilə birlikdə izləyəcək. Yeni araşdırmaya görə bitki mənşəli pəhriz hamiləlik zəhərlənməsi riskini 5 dəfə artırdığı halda ekspertlər vegetarian analara xəbərdarlıq edir. Vegan analar orta hesabla normalda 240 qram daha yüngül olan körpələr dünyaya gətirir. Tədqiqatçılar nəticələri az protein qəbulu ilə əlaqələndirir. Lakin araşdırmanın yalnız müşahidəyə əsaslandığı da xüsusilə vurğulanır. Kopenhagen Universitetinin alimləri 66 mindən çox hamilə vegetarian qadının məlumatlarını təhlil edib. İştirakçılar iki hissəyə bölünüb. Birinci qrupda ət məhsulları yeyən 65.872 qadın olub. İkinci isə qırmızı ətdən başqa, qalan bütün ərzaqları yeyən 667 nəfər balıq və quş əti istehlakçıları həmçinin 183 vegetarian və 18 vegan qadından ibarət olub. Vegan analar arasında hamiləlikdən zəhərlənmə riskinin 5 dəfə yüksək olduğunu müəyyən edilib. Risk vegan analarda 11.1% olduğu halda hər şey yeyənlərdə bu yalnız 2.6% olub. Hamiləlik toksikozu isə hamilə anaların yüksək təzyiqdən əziyyət çəkməsinə səbəb olur. Bu isə həm ananın, həm də gələcək körpənin həyatı üçün təhlükəli fəsadlar yarada bilər deyə mütəxəssislər xəbərdarlıq edib. Artıq gənclərin nə yeməli olduğunu, nəyin dəb olduğunu nə müəllimlər, nə valideynlər, nə də həkimlər müəyyən eləmir. Bunu blogerlər edir. Və indi də blogerlərin yeni üsulla tərtib elədikləri içkilər, hazırladıqları içkilər kifayət qədər dəbdə olub, milyonlarla baxış sayıları yığırlar həmin bu minerallar üçün. Baxaq görək, ümumiyyətlə, bu minerallarla zəngin olan içkilər nədir? Bizim güya gündəlik yediyimiz qidalarda həmin minerallar yoxdurmu? Və hansı həyat tərzini yaşamayan insanlar bunlardan istifadə eləməlidirlər? Dediklərim sizə biraz qaranlıq gələ bilər, amma əminəm ki, süjetdə hər şeyi dəqiq biləcəksiniz. Bir də kiçik bir əlavəm var. Hər hansı bir blogerin və yaxud da məşhur şəxsin reklam elədiyi bir məhsulu almamışdan öncə, istehlak eləməmişdən öncə düşünün. Həmin adam bunun üçün pul alır. Yaxşı olsa da, pis olsa da reklamda əlbəttə tərifləyəcək. Məşhur TikTokerlərdən YouTuberlərə qədər hər kəs super elektrolitləri, yəni mineral əlavələri tərifləyir və sağlam olmaq üçün bu qida əlavələrinə pul xərcləmək nə qədər vacibdir. Əslində, bu minerallar həmişə ətrafımızda, bədənimizdə, yediyimiz və içdiyimiz ərzaqlarda olur. Amma indi onları adi ərzaq məhsullarının qablaşdırılmasında reklam edir, böyük hərflərlə etiketləyir və reklam çarxlarında vurğuluyurlar. Güləşçi Logan Paul 400 mg elektrolit, aman Allahım, deyə çəkildiyi 8 milyondan çox baxış toplayan reklam çarxında qışqırır. Elektrolitlər müəyyən mayələrdə həll olunduqda elektrik yükü daşıyan minerallardır. İnsan orqanizminin asılı olduğu natrium, kalium, xlorid, bikarbonat, kalsium, maqneziyum və fosfatdır. Bədənimiz öz-özünə bikarbonat istehsal edir və fosfat, kalsiuma olan ehtiyacımızı yediklərimizlə qarşılamaq olduqca asandır. Natrium, xlorid və ya sufrə duzunda da bu minerallar var. Diyetoloqlar bildirir ki, elektrolitlər maye səviyyəsinin saxlanılmasına, ürək və sinir funksiyalarına kömək etmək, qan təzyiqini tənzimləmək də daxil olmaqla bir çox bədən funksiyaları üçün vacibdir. Maqneziyum əzələ və sinir funksiyasında sümük sağlamlığına qədər hər şeyə kömək edir. Xlorid isə maye balansını və həzmini təşviq edir. Əgər siz artıq hər gün meyvə, qoz fındıq, göyərti və zülal yeyirsinizsə, bol su içirsinizsə və çox tərləyirsinizsə, yəqin ki, əlavə elektrolitlər üçün çox narahat olmadan və əlavə xərc çəkmədən yaşaya bilərsiniz.
Bugün dünyada həm də beynəlxalq kofe günüdür. Əminəm ki, mənim qədər siz də kofeni çox sevirsiniz. Əksəriyyətiniz onsuz heç olmasa gündə bir fincan qəhvəsiz yaşaya bilmirsiniz. Amma bugün oxuduğum məlumat mənim özümü də çox təəccübləndirdi. Müəyyən saatlar var imiş ki, həmin saatlarda kofe içmək bədəndə zəhərə çevrilirmiş. Təəssüflər olsun ki, tərs kimi elə bir saatdır ki, mənim də məhz ən çox kofe istehlak elədiyim vaxtı birlikdə baxaq və əgər siz də mənim kimi məhz həmin saatda kofe içirsinizsə, vərdişlərinizi dəyişməyi öyrənin. Çünki mütəxəssislər güvənmək sağlam həyat deməkdir. Səhər oyanan kimi qəhvə içmək bəzi sağlamlıq problemlərinə səbəb olur. Yuxu üzrə mütəxəssis Rix Hisab qəhvə içmədən oyana bilmirəm deyənlərə xəbərdarlıq edib. Mütəxəssis bu içkini oyandıqdan ən az 1 saat sonra içilməsini məsləhət görüb. Hisab beynimizin gün boyu adenozin adlı kimyəvi maddə istehsal etdiyini və bu maddənin çoxalması nəticəsində yuxu ehtiyacının da artdığını vurğulayıb. Kafein içmək isə insanları oyaq saxlayır və adenozin reseptorlarını blok edir. Bundan əlavə bəzi araşdırmalar müntəzəm qəhvə istehlakının Parkinson xəstəliyi, Alzheimer və 2-ci tip diabet riskini azaltdığını göstərib. Üstəlik, gastroenterologlar qəhvənin qara ciyərə də xeyri olduğunu bildirib. Qeyd edək ki, 1 oktyabr Beynəlxalq Qəhvə Günü kimi qeyd olunur. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib xəbərləri bizdən izləyin. Müxtəlif sosial şəbəkələrdə bizi izlədikdən sonra şərh yazmağı da unutmayın. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.